bülbülsiz və müqəddəs olur. Onun xatirəsini əbədiləşdirəndə yalnız Azərbaycan yox, bülbül dünya musiqisinin qarifeyi, onun əsas sütunlarından biri idi. İndi isə böyük bir dünya bülbülü aldı. Nəyə görə onun ev müzeyində İnsanların hər biri ayrı-ayrılıqlı böyük bir mədəniyyət idi və Şuşanı öldürməklə, onun qanını tökməklə mədəniyyətin nə olduğunu dərk etməyən bir etnik qrupun başqa bir millətin mədəniyyətini məhv etməsini tam əhatə edə bilməz. Xurşidbanu Natəvan, xan qızı, Şuşanın düzlüyü iqtası, tək incisi, dünya ədəbiyyatına və incəsənətinə əvəz edilməz tövbələr verdi. Şuşanın qala qapılarından dünyaya öz şiirlərini yayan, dünyanın ədəbi xəzinəsinə öz imzasını atan dahi idi. Amma ondan da başa düşməyən dünyaya, işğal altında olan Şuşaya həsr etdiyi elegiyanın notlarını dilində çatdırmağa çalışır. Su gəlirdi. Bugün isə xan qızı bulağı qan ağlayır. Güllələrdən, mərmilərin qəlpələrindən ağır yaralı vəziyyətdə tək-tək adayanır, xilas üçün dünyaya səslənir. Şuşada doğulmuş və ömrünün sonuna dək Şuşada yaşayıb yaratmış bir mövzundan var. Amma onu bütün dünya tanır. Ermənistan işgal etdiyi Azərbaycan topraqlarından dərs al çəkilməli. Dündən bugünə işlər... Ölkəm, 1982-ci ildə Ümumilli Lider Heydər Əliyev Vaqifin bir tarixi şəxsiyyət kimi xatirəsini əbədiləşdirmək məqsədi ilə Şuşada Molla Pənah Məqbərəsinin açılışında iştirak edir. Çox belə hörmət ilə yanaşdığımız insanların abidələrinə, yəni büstlərinə, heykəllərinə... Ermənilər Şuşanın işğalı əməliyyatına dağlarda toy adlandırır.